स्वीटी और लवलीना अब तक अपने अगले दौर Boksçumuz Aynur Rızayeva, Hindistan'ın paytaxtı Yeni Delhi'de keçirilən Dünya Çempionatında yarın finala yüksəlib. Ağırlığı 81 kilogramdan yuxarı olan idmançılarla qüvvəsini sınayan millimizin üzvü 4-də 1 finalda Yeni Zelandiyadan Selin Lilonu mübarizədən kənarlaşdırıb. Hər 3 raundu xeyrinə bitirən Avropa Çempionatının finalçısı yekunda 5-0 hesabı ilə qələbə qazanıb. Rızayeva yarın finala yüksəlməklə özü üçün ən azı bürünç medalı da təmin edib. O bununla da adını Azərbaycanın qadın boks tarixinə yazdırıb. Belə ki, mundiallarda indiyə də yerli idmançımız bu mərhələyə yüksəlməmişdi. Beləliklə də Aynur ilki rəsmiləşdirib. Həmçinin dünya çempionatlarında sonuncu dəfə 2014-cü ildə medal qazandığımızdan Rızayeva 9 illik uğursuz seriyada son qoyub. Boksçumuz yarın finalda Qazaxıstanlı Lazzat Kungeybayeva ile döyüşecek.